Qardaşı vurur Zeynal. Emin müəllim, Səməd müəllim. Bəli, Səməd müəllim. Hamısı mənə vurur. Tutur. Sən yaxşı ağsaqqalsan, mənim 95 yaşımdan atam var. Gəlib nə yad eləməmişsən? Ağsaqqala hörmətsizliydi bu. Biz sizə hörmətsizlik eləmirik. Hər cür hərəkət edir. Hər cür hərəkət edir. Allah qarışdırır. Gedin, yol verin, qoy getsin. Ver, mənə yol. Ayıb olsun sizə, sizin tərəfiniz.